Deputat Eldəniz Səlimov Yeni Azərbaycan Partiyasının sıralarından xaric edilib. Bu barədə partiyanın Xaçmaz rayon təşkilatından məlumat verilib. Bildirilib ki, Yeni Azərbaycan Partiyası Xaçmaz rayon təşkilatının idarə heyətinin 2 avqust tarixli qərarına əsasən partiyanın nüfuzuna xələl gətirən hərəkətləri ilə əlaqədar Eldəniz Adiloğlu Səlimov partiya üzvlüyündən xaric edilib. Qeyd edək ki, iyul ayının 29-u gecə saat 1 radələrində Xaçmaz şəhərində yerləşən Starry Dvor restoranında Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Səlimovun polis əməkdaşına xidməti vəzifəsinin icrası ilə əlaqədar zor tətbiq etməsi barədə Daxili İşlər Nazirliyindən daxil olmuş material Baş Prokurorluqda araşdırılıb. Toplanmış material üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 309.2 vəzifə səlahiyyətlərini aşman maddəsi ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə tapşırılıb. Hazırda iş üzrə intensiv istintaq hərəkətləri aparılır. Bugün Milli Məclisin İntizam Komissiyası Baş Prokuror Kamran Əliyevin Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Adiloğlu Səlimovun toxunulmazlığına xitam verməsi haqqında təqdimatına rəy verib və məsələ Milli Məclisin sabah keçiriləcəyi plenar iclasına tövsiyə edilib.